Mən 2018-ci ildə şəhid olmuş baş leytenant Nurid Abdullayevin yoldaşıyam. Evimiz yox idi. Yoldaşımın dəfnindən sonra onun sığorta pulu ilə ipoteka ev götürdüm. Övladlarımın və özümün səhhətində olan problemlə əlaqədar işləyə bilmədim və ödənişə çatdıra bilmədim. Və bununla bağlı Mehriban xanım Əliyevaya Heydər Əliyev fonduna müraciət etdim. Çox sağ olsunlar ki, Mehriban xanım və Heydər Əliyev fondu vaxtında dəyərləndirdi mənim müraciətimi, tez cavab verildi müraciətimə və mənim ipoteka borcum bağlanıldı. Mən təşəkkürümü bildirirəm cənab prezidentimizə, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya və Heydər Əliyev fonduna. Minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm ki, bizi belə bir çətin vəziyyətdən çıxartdılar. Çox təşəkkür edirəm.